Bu dövləti və milləti məhv etmək istəyən düşmən güclər müxtəlif sahələrdə soyqırımlar həyata keçirirlər. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı politoloq Əli Mustafa deyib. Politoloq Akif Çovdarov kimlərin ölkədə biznes və iqtisadi sahədə soyqırım həyata keçirirsə, hərbi prokurorluq və digər tərtər cinayətkarlarının ordunu məhv etdiyini bildirib. Tərtərdə böyük bir cinayət baş verib. Əslində tərtərdə soyqırım baş verib. Sanki bölüşdürüblər düşmən güclər. Bu ölkəni, bu milləti məhv etmək, bu dövləti sıradan çıxartmaq istəyən güclər bölüşdürüblər. Bir isə deyək ki, Çovdarovlar iqtisadiyyat sahəsində soyqırımla məşğuldur. İş adamlarını öldürür, onların var yoxunu alır, o sahəni çökərdir, orada az çox qabiliyyəti olan, bacarığı olan, ümumiyyətlə o iş mühitini, biznes mühitini, azad sahibkarlıq mühitini məhv etdir. Yəni bu adam o sektora cavab deyir ki, sən ged oranı məhv elə. Deyək ki, bax bu hərbi prokurorluğa, Müdafiə Nazirinin rəhbərliyinə, Nəcməddin Sadıxov, nə bilim, deyək ki, orada Hikmət Həsənov və başqalarına tapşırılıb ki, siz də orduda bu soyqırımı həyata keçirin. Nə qədər milli ruhlu zabitlər var, döyüşə bilən gənclər var, onları məhv edin. Şərliyin, bir formada sıradan çıxardın və s. Və demək olar ki, bu proses həyata keçirilibdir. Xüsusilə bu 16-cı ildə o, yəni qısa müddətli bir o ateşkəs ki, pozuldu, ondan sonra bu lələtəfə alınanda və s. Sanki o bir də həm də ona bir acıqlanıb var, hisləri tutub. Orada o hadisələrdə, o proseslərdə fəallıq edənlərə bir gözdağı vermək görünür, tapşırıqı da olubdur. Qısası, yəni tərtərdə, məsələf etmirəmsə, haradasa bir 11 nəfər öldürülüb həmin o vəhşicəsinə. İndi bunlar istintaq qoyur adını, araşdırma qoyur, amma əslində o soyqırımda, qətliyamda 11 nəfər Azərbaycan ordusunun zabit əskəri məhv edilib və o prosesin nəticəsində də 25 nəfər həbs edilib. Amma bildiyim qədər orada yüzlərlə hərbiçiyə də işgəncə verilib. Son dərəcə anti-insani davranış sərgilənib, vəhşilik edilib. Və yəni bu bir daha deyirəm, millətin bir növ o hərbiçisinə qarşı bir genosid həyata keçirilib, bir soyqırım həyata keçirilib. Və çox yaxşıdır ki, millət bu məsələni, ictimaiyyət bu məsələni diqqətdən kənarda qoymadı. Davamlı olaraq üzərinə getdi. Əlbəttə, burada televiziyaların sizin xüsusi önəmi var. Mən sizə və eyni zamanda digər televiziya proqramlarına həyata keçirən qurumlara təşəkkür edirəm. Yəni, bu xüsusi internet televiziyaları bu sayədə önəmli rol oynadı. Siz cəmiyyətin müqamətini təşkil etdiniz. Siz cəmiyyətin bu məsələyə mütəşəkkil münasibətini formalaşdırdınız. Əslində, gerçəkləri ortaya qoydunuz, həqiqətləri ortaya qoydunuz. Orada nə baş verdiyini hamı bildi. Hətta körlər belə gördü, karlar belə işitdi və nəticədə bu komissiya yarandı. Əlbəttə, mən istərdim, inanım ki, bu üçlü komissiyanın fəaliyyəti obyektiv olacaq, səmərəli olacaq. Amma yenə də təbii ki, necə ki, həmin hərbi prokuror həmin vəzifədədir, necə ki, hələ Müdafiə Nazirliyinin bir çox o zabitləri, hansı ki, bu soyqırımda iştirak ediblər, bir cinayətlərləri var vəzifədədir. Bu, əlbəttə, damın içində bir narazılıq yaradır ki, ola bilsin ki, bu istintaq obyektiv getməsin. Yenə burada nələrsə örtbasdır edilsin və s. Ona görə mən hesab edirəm ki, bəlkə də burada bu tələbi qoymaq olar ki, bu Daxil İşlər Nazirliyinin, Prokurorluğun və Milli Təhlükəsizlik Qurumunun birgə komissiyasına cəmiyyətin də, ictimaiyyətin də nümayəndələri qatılsın. Yəni, qeyri-hökumət sektorunun, bəlkə müstəqil vəkillərin, televiziyanın nümayəndələrinin, bunların da olmasının, yəni bir formada cəmiyyətin də təmsilçilərini və orada zərər çəkən insanların, xüsusilə o, bəlkə o hərbiçilər ki, var ki, onlar bəlkə zərər çəkəndirlər, işgəncə görüblər, təhqir olunublar, vəzifələrini, sağlamlıqlarını itiriblər. Hesab edirəm ki, onların da nümayəndələrinin, bax bu komissiyanın işində olması vacibdir.